Biz bu videoda Londonda Təmizçayının sahilində yerləşən Parlament binası haqqında danışacağıq. Bu bina erkən Viktoriya dövründə inşa edilmişdir. Ona da qeyd etdim ki, 1834-cü ildə böyük bir yanğın baş vermiş, nəticədə bu ərazidə yerləşən köhnə saray dağılmış və yeni sarayın inşası üçün əraziyə baxış keçirilmişdir. Tərtib edilən müsabiqədə yeni binanın tarixi baxımından iki üslubdan birinə uyğun inşa edilməsi əsas şərtlərdən biri idi. Belə ki, bina ya gotik memarlığına ya da Elizabet dövrünə aid olmalı idi, hansı ki bu dövər Şekspirin həyatına təsadüf edirdi. Gotik üslubuna böyük üstünlük verildiyi üçün bina həmin üslubda inşa edilmişdir və bu da sanki onun 100 illər əvvəl tikilmiş kimi görünməsində əsas rol oynuyurdu. Ümumilikdə bina son orta əsrlər dövrünə aid olan gotik üslubundadır. Qeyd etdim ki, bina Charles Barry adlı memar tərəfindən inşa edilmişdir. Ponola yanaşı, onun köməkçisi olan və həmçinin daxili dizaynlara, vitrajlara və bəzi xarici dekorativ formalara cavabdeh olan Augustus Pugin də bu işdə əhəmiyyətli rola sahib olmuşdur. Pugin gotik üslubunu sevməsi ilə yanaşı, bu memarlığı düzgün və əxlaqi bir üslub kimi ifadədirdi və həmçinin bu üslubun ingilis memarlığına bənzədiyinə inanırdı. Bu səbəbdən də müsabiqə Elizabet və ya Gotik dövrünə əsasən təşkil edilmişdir. Gotik sözünün fransız dilinə aid olduğu ehtimal edilir. Ancaq 19-cu əsrdə gotik sözü əsasən ingilis dilində istifadə edilirdi. Bəs 19-cu əsrdə köhnə memarlıq üslublarının yenidən canlandırılmasında əsas məqsəd nə ilə bağlı idi? Çox güman ki, yeni müasir dünya ilə əlaqəli olan sənayiləşmə və prosesin insanları narahat etməsi burada əsas rol oynuyurdu. Fabriklər və buxar maşınlarının üstünlük təşkil etdiyi müasir dövr isə olduqca çirkli görünürdü. Belə ki, Gotik dövrün gözəl memarlıq nümunələri kimi bir çox qədim üslubda inşa edilmiş tikililəri nəzərə aldığımız zaman, müasir dövrdə gözəlliklərin yoxa çıxdığına şahid oluruq. Təbii ki, bu vəziyyət sənaye dünyasının meydana gəlməsi ilə əlaqəli idi və eyni zamanda bu dövr insanların ilk dəfə həm ucuz, həm də hazır vəziyyətdə olan məhsullar əldə edə bilməsi ilə yanaşı, köhnə sənətkarlıq sistemlərinin də dəyişdiyi bir dövr idi. İnsanlar əl əməyi ilə əşyalar hazırlamaq ənənələrini geridə buraxmışdı, çünki artıq əşyalar Fabrikalar tərəfindən istehsal olunurdu. Bu səbəbdən də insanların əsasən də hökumət binalarının inşasında tarixi dövrə istinad etməsi təbii hal idi. Günümüzdə belə bu binalar icmalar və lordlar palatasının üzvlərinin toplaşdığı yerlər dəyişməz olaraq qalmaqdadır. Digər tərəfdən haqqında danışdığımız bina parlament sistemini təmsil etdiyi üçün tarixi üslub burada əsas rol oynuyurdu. Ancaq bütün bunlarla yanaşı bu mövzuda müəyyən dərəcədə səhv məlumatlar da yer almaqdadır. Belə ki, bu bina Gotik üslubundan daha çox müasir bir üsluba özündə əks etdirir və binanın inşası zamanı onun konstruktiv texnikalarında kifayət qədər müasir yeniliklərdən istifadə edilmişdir. Nəticə itibari ilə biz bu binanı orta əsır memarlığından daha çox beton üzərində inşa edilən nəhəng bir bina kimi ifadə edə bilərik. Burada yerləşən mərkəzi qüllə binanın havalandırma sistemini dəstəkləmək üçün inşa edilmişdir. Bu isə binanın həqiqətən də 19-cu əsrin tikilirlərinə aid olmasını bir daha sübut edir. Maraqlıdır ki, memarlıq sahəsini araşdıran tarixçilər bu prosesi gotik üslubunun dirçəlişi kimi ifadə edirlər. Digər tərəfdən, gotik üslubu həqiqətən də bir növ 19-cu əsrin təxəyyülü olan Viktoriya təxəyyülünü və eyni zamanda əl işlərinin önəmli olduğu bir dövrü təmsil etməkdədir. Müasir dövrdə isə biz tarixi memarlıq üslubunu müşahidə edirik. Və bu üslubun xüsusi dəyərlərə sahib olduğunu görürük. Binanın inşasında əhəmiyyətli rol oynayan Pugin, müasir və orta əsır dünyalarını birləşdirən "Təzaddlar" adlı kitab nəşr etmişdir. Ancaq təəssüf ki, müasir dünya bu kitabda çox da yaxşı təsvir edilməmişdi. Ümumilikdə orta əsrlər cəmiyyətinin əxlaqi fəzillətlə zəngin, müasir cəmiyyətin isə bu baxımdan kifayət qədər yoxsul olması diqqət çəkirdi. Biz bunun məşhur bir təsvirdə xüsusi bir şəkildə vurğulandığına şahid oluruq. Belə ki, müasir dövrə aid olan bir şəhərdə fabriklərin tüstü bacalarının, orta əsrlər dövrünə aid olan bir şəhərdə isə kilsə qüllələrinin üstünlük təşkil etdiyini görürük. Bu da həmin dövrdə bir növ Allaha göstərilən ehtiramın və eyni zamanda əxlaq məsələlərinin ifadəsi idi. Digər tərəfdən bu bir növ orta əsri gotik üslubundakı dünya ilə pula olan hərisliyin dünyası arasında müqayisəni də ifadə edirdi. Yazıcı bu məsələdə kəskin təzadlar yaradırdı. Ancaq onu da qeyd edim ki, bu normal bir hal idi. Belə ki, Viktoriya dövründə yaşamış bir çox insan orta əsirdə mövcud olmuş inanc dünyasını müasir pul və sərvət axışının hökm sürdüyü dünya ilə müqayisət etməyi sevirdilər. Bu səbəbdən də binanı Viktoriya kontekstində təsvir etmək önəmli bir məsələdir. Beləliklə, temsaçayının kənarını əhatə edən möhtəşəm eksteryerin və eyni zamanda perpendikulyar şəkildə olan gotik üslubunun orta əsrlər memarlığı tərzində olduğunu görürük. Ancaq onu da qeyd etmək lazımdır ki, əslində perpendikulyar olaraq bildiyimiz gotik üslubu 7-ci Henry Kapellasına əsasən inşa edilmişdir. Binanın Westminster abbatlığının şərqində yerləşən hissəsində böyük pəncərlərlə yanaşı düz xəttli, şaquli, naxış və hörgülər kimi müəyyən vurğuların yer aldığını müşahidə edirik. Məsələn, hər pəncərəsinin şüşəsində bir-birindən ayran naxış işlərinin olduğunu görmək mümkündür. Memar binada pəncərə hissəsini maksimum dərəcədə artırmışdır. Bu isə böyük ölçüdə gotik üslubuna xas olan bir xüsusiyyətdir. Saхта gotik üslubuna üstünlük verməsinə baxmayaraq, Barrenin bir çox yerləri səhhət etməsi onun klassik ənənəni sevməsinə səbəb olmuşdur. Və binaya yaxından baxdığımız zaman bura da onun klassikaya olan marağını da görmək mümkündür. Xüsusilə də bunun fasadın uyğunluğu ilə yanaşı ritm və tarazlı olmasında da hiss edə bilərik. Qeyd etdiyimiz məsələ isə yalnız xarici dekorativ formalara aiddir. Çünki bütövlükdə bina bir növ simmetriya qanununa uyğunluğu ilə inşa edilmişdir və hətta maraqlıdır ki, mənzərə və struktur ideyası baxımından bu üslub 18-19-cu əsrlərdəki gotik konsepsiyası ilə ziddiyyət təşkil edir. Beləliklə müəyyən mənada bu binanı üzəri sanki gotik üslub ilə örtülmüş klassik bir bina kimi ifadə edə bilərik. Ancaq bütün bunlara baxmayaraq parlament binası tarixi üsluba göstərilən diqqətin qeyri-adi bir nümunəsidir.